Kanalımıza müraciət edən yazar Elnur Baxış bildirir ki, aktyor Yasin Qarayev üçün kitab yazıb. Milli Məclisin deputatı Rafal Hüseynov isə kitabı ön söz yazmaq istəməsini bildirir və bunun üçün də yazardan kitabın əl yazmasını alıb. Lakin Rafal Hüseynov nə ön sözü yazıb, nə də ki kitabın əl yazmasını qaytarıb. Yazar Elnur Baxış İctimaiyyət və Media işçilərindən köməkli istəyir. Mən Elnur Baxış, yazar, folklorşünas, bəstəkar, Azərbaycan Jurnalistlər Birliyinin üzvü. 6 il bundan öncə dostum, böyük sənətkar, sevilən aktyor, xalq artisti Yasin Qarayev haqqında bir kitab hazırladım. Sənətin sonu olmur. Yasin Qarayev mənə dedi ki, akademik, Milli Məclisin deputatı Rəfail Hüseynov eşidib ki, mənim haqqımda kitab yazılır və xahiş elədi ki, həmin kitaba ön söz yazsın. Çünki o vaxtı gənclik illərində mən ASTV-də işləyəndə Azərbaycan Dövlət Televiziyasında Rəfail Hüseynova köməkli eləmişəm. Aparıcı kimi özünü təsdiqləyib və televiziya aparıcı kimi çalışıbdı. Və Yasin Qarayevlə birlikdə apardıq. İki disk, bir lətfələr diski, bir də Yasin müəllim haqqında toplanan sənət dostlarla birlikdə olan şəkli. Bir də mənim topladığım Sənətin Sonu Olmur adlı kitabın əl yazmasını apardıq. Rəfali Hüseynova verdik. Və Rəfali müəllim də dedi ki, kitabı ön söz yazacağım, bir də kitabı burada yığılıb çap eləməyində də köməkli eləyəcəm. 6 il müddətində Yasin müəllimdən dəfələrlə Rəfali Hüseynova zəng etsək də, müraciət etsək də, hətta köməkçisinə də demişik. Nə bizim əl yazmamızı qaytarmayıbsa, nə də telefonlarımıza, zənglərimizə cavab verməyib. Telefonlarımızı blokluyub, WhatsApp-a yazmışıq, blok atıbdır. Hörmətli ictimaiyyət, hörmətli mətbuat işçiləri, mətbuat, media işçiləri, hörmətli həmkarlarım, sizdən xahiş edirəm ki, aktyor Yasin Qarayev haqqında yazdığım Sənətin Sonu Olmur adlı kitabımı Rəfail Hüseynovdan alınmasında mənə köməkli eləyəsiniz.